44 günlük müharibədə dinindən, irqindən və bəzən milli mənsubiyyətindən asılı olmayaraq iştirak edənlər oldu. Növbəti sücretdə əslən Şuşadan olan Sosial Xidmətlər Agentliyinin əməkdaşı Amin Həsrətovun hekayəsini işləyəcəyik. Sosial Xidmətlər Agentliyinin əməkdaşı Amin Həsrətovun evindəyik. 30 ildən sonra o nəhayət ki, ilk dəfə öz evinə qədəm qoyur. İndi ondan təsiratlarını öyrənəcəyik. Buyurun Amin bəy, uzun müddətdən sonra evinizə gəlmirsiniz. Hansı təsiratları keçirsiniz, nə hisslər keçirsiniz? Sevincimizin həddi də yoxdur. Öz evimizdəyik, bugünkü gün Şuşadayıq, öz Şuşamızdayıq. Çox xoşdur bizim üçün. Bugünkü gündə öz doğma elimizdə, obamızda qalmaq, yaşamaq və bunu diləyirik. Amin Həsrətov və ailəsi Şuşanı tərk etməyə məcbur olanda onun cəmi 10 yaşı olub. İşğal zamanı bir erməni ailəsi o evi zəbt edir və evin üzərində zanita, yəni məşğuldur sözünü yazır. Həyətimizdə bizim məşhur, bütün bizim nəsildə köhdə məşhur armud ağacımız vardı. O ağacı görmədim. Çox görəldim, uşaqlıqda onun altında çox oynamışıq, oturmuşuq, orada çörək yemişik. O ağacı görməyəndə, o da haradasa canlıdır. O ağacı görməyəndə təsir bağışladı. İkinci Qarabağ müharibəsi başlayan kimi müsahibim ordu sıralarına qatılır. Tək arzusu Şuşanı işğaldan azad etmək olur və bu arzusuna da çatır. Səbinə Şükürova, Maya Sabir qızı, Səfər Nəzirov, İTV Xəbər.